Dünyə şöhrəti heykəl təraş Umar Əldərov bugünümüzün qonağımızdır. Gəlin onu. Bugün həqiqətən çox hamımız həyəcanlıyıq və müəllimlər də, tələbələr də burada da okul narazıdır. Əbi yoxdur. Uşağın səsi sülh deməkdir. Bunu fikirli. Konsert yaxşı, konsert başlamadı. Mən sizi də oradan təbrik eləmək istəyirəm. Niyə görə? Çünki bu 4 il ərzində müəllimlər, siz çalışırdınız. Əməliniz böyük olmuşdur. Kimsə yaxşı çalışırdı, kimsə o qədər də yox. Amma Üzeyir bəyin ocağında təhsil almaq böyük bir xoşbaxtlıqdır. Mən sizə deyim ki, bizim məzunlarımız indi dünyada bütün səhnələrdə çıxış edirlər. Bəstəkarların əsərləri bütün dünyada səslənir. Bizim vokalistlər xüsusi mən onları da qeyd etmək istəyirəm. Çünki Xuraman Fidan xanımın tələbələri indi Yusif Eyvazov, Azərza, Cinar Əliyev onlar ən möhtəşəm səhnələrdə çıxış edirlər. Mən xoşbaxtım ki, Atəş Qarayevlə o bizim müharibənin iştirakçısıdır və mənimlə bərabər Viyana'da çıxış edirdi. Çox həyəcanlı idi, çünki Viyana'da Mozart salonunda 2000 tamaşaçısı görürdüm, biraz həyəcanlıdır, dedim, Atəş, elə bil ki, sən müharibədəsən, gedirsən irəli, bax, belə də ifa et. İfa etdi, özündə Puccini'nin Bohema operasının ən çətin Rodolfo'nun ariyası və zal Ayakus'da onu alqışladı. Və bu çox böyük bir hadisə idi. Müharibənin iştirakçısı bizim məzunumuz Viyana'da uğurlu çıxış edir. Bundan böyük bir xoşbaxtdır. Mənim üçün şəhsə bu çox xoşbaxtlıq idi və əlbəttə bu illər ərzində